Mən bu rəvayətimi Əmizetli kəndindən olan Əli Beyləqanlının adından Beyləqanımıza həsr edirəm. İgidlərin yurdu Azərbaycanın adına layiq olan gözəl ünvanım. Gözəl rayon Beyləqanı ad edək, böyük fəxarətlə adın qeyd edək. Aran bölgəsinin gözüdür Beyləqan, doğmaların şirin sözüdür Beyləqan. Halal süfrəsi ilə, halal dadıyla, Beyləqanlılar fəxr edib adıyla. Beyləqandır mənim gözəl torpağım, bu torpaqda dalğalanır bayrağım. Göynən ürəyimizdir gözəl Beyləqan, arxamızdır, köməyimizdir Beyləqan. Ana bilirəm vətənim Azərbaycanı, biz sevirik Beyləqan tək ünvanı. Gözəlliyi insanı gətirir hala, bu milləti qorusun Allah tala. Bu torpağa canım da qurban olsun, qonaq gəlib hamı bura mehman olsun. Bu torpağa qonaq qoysa ayağını, Beyləqanım qarşılayar qonağını. Beyləqanın çoxdur qəhrəmanları, vətən sevərdir igid oğlanları. Bu ünvanın vardı igid qazisi, tariximizdir şəhid qazisi. Bu yurdumun hamı bilir qədrini, havası gözəldir alırıq ətrini. Təbiəti bir başqa gözəl bağları, cənnətə bənzərdir gözəl bağları. Şair belə təbini tutub nəhayət, sizə yazıbdır bu gözəl bir rəvayət. Bu sətrimdə Beyləqandan danışıram, millətimə qaynayıram, qarışıram. Bu sətrimdə Beyləqandan danışıram, millətimə qaynayıram, qarışıram. Bu sətrimdə Beyləqandan danışıram, millətimə qaynayıram, qarışıram.